Salam, dəyərli həmvətənlərim. Hökumət 2 mart mitinginə də icazə vermədi. Bəhanə onu göstərirlər ki, güya vətəndaşların istirahət etmək hüququ pozulur. Ətrafda yaşayan insanlar güya mitingin səs-küyündən yata bilmirlər. Onsuz da Azərbaycan xalqını siz yatızdırırsınız. Güya 200 nəfər vətəndaş polisə müraciət eləyibdir bununla bağlı. Amma ağ yalandır. Bunların növbəti saxtakarlıqlarıdır. Qorxurlar, qorxurlar bunlar. İnsanların bir yerə toplaşmasından artıq əndişəyə düşüblər. 19 yanvar mitingi, insanların kütləviliyi, izdihamı və möhtəşəmliyi bunların canına vəlvələ, əndişə saldı. Ona görə də artıq hakimiyyətlərini itirmək hastanasında olduqlarını nəzərə alaraq İlham Əliyev o 19 yanvar mitingindən sonra nələr etdi, nələr etdi. Xalqın xeyrinə güyə işlər görməyə başlayıbdı. Pensiyanı 30 manat, maaşı 50 manat artırmaqla sən Azərbaycan xalqının başını aldada bilmərsən. Azərbaycan xalqı səndən dürüstlük istəyir, ən birinci də istefa istəyir. Əgər sən dürüstsənsə, xalqın xeyrinə iş görənsənsə, görməyi planlaşdırırsansa istefa verməlisən. Çünki 16 illik bir prezident mümkün deyil, olmalı deyil. Biz diktatura istəmirik, biz azadlıq istəyirik, müstəqillik istəyirik, demokratiya istəyirik, hüquqi dövlət istəyirik, yaxşı yaşayış, rifah içərisində biz Qarabağ istəyirik. Bunların heç birini sən Azərbaycan xalqına bəxş eləyə bilmirsən. İlham Əliyev, çıx get, rədd ol get, atan getdiyi kimi sən də get, qansız, davasız, şavasız bir nəfərin burnu qanamadan belə. Demokratik barış seçki keçir və seçkidə uduzduğunu etiraf et, saxtakarlıq etmə, rədd ol, get. Bununla Azərbaycan xalqı yalnız rifaha qovuşa bilər. Dəyərli həmvətənlərim, biz təşkilatlanmalıyıq, biz çoxalmalıyıq. Artıq biz o qədər çox olmalıyıq ki, icazəsiz miting keçirə bilək. Artıq gedib Bakı şəhər icra hakimiyyətindən İlham Əliyevdən icazə almayaq ki, biz miting keçirmək istəyirik. Gedək, təyin eləyək, elanı verək, günün bir gününü, ayın bir saatını və həmən vaxtı azadlıq meydanına toplaşaq. İlham Əliyev arxasını tutaraq qaçsın, qaçacaqdır da. Biz güclü olduğumuz zaman bunlar arxalarına baxmadan qaçacaqlar. Dəyərli həmvətənim, təşkilatlanmalıyıq biz. Siyasi partiyalara, liderlərə, Əli Kərimli, Cəmil Həsənli, İlqar Məmmədov və s. müraciət edirəm. Gəlin təşkilatlanaq, hər kəs öz təşkilatını çoxaltsın, ətrafında insanları marifləndirsin. Həmrəylik saatına qoşulun, dəyərli həmvətənlərim. Hər bazar günü axşam saat 6-7 arası məhəllələrdə həyətlərinizə düşün, öz qonşularınızla həm söhbət olun, bu şəkildə təşkilatlanaq biz və günlərin bir günü o azadlıq meydanına elan olunacağı gün mitingə çağırış edək. O vaxtı çağırış edək ki, bizim çağırışımıza artıq yüz minlərlə insan qoşulacaqdır. İcazəli mitinglər, Bakı şəhər icra hakimiyyətindən icazə istəmək dövrü bitsin artıq. Məndən hələlik bu qədər. İnqilab olacaq, Əliyevləri devrəcəyik o dövrə kimi ki, yüz minləri yarada bilək və dəyişə bilək. Sağ olun, var olun.